keçiriləcək dünya çempionatına ciddi səylə hazırlaşır. Ölkə üzrə keçirilən yarışlarda öz sözü deyən kapoeiraçılar dünya çempionatından da uğurla dönmək üçün hazırlıq məşqlərinə indidən start veriblər. Sonuncu Bakıda keçirilən kapoeira üzrə Bakı açıq kubok turnirində isə Şəkili idmançılar birinci yerə layiq görülüb. Şəkili yarışda 5 idmançı təmsil edib. İdmançıların 3-ü qızıl, biri isə gümüş medal qazanıb. Bir gün davam edən yarışda komanda hesabında ən çox medal alan Şəkili idmançıları turnirin kubokuna da sahib çıxıblar. Tüm rəqiblərimi məğlub edərək birinci yerə layiq görülmüşəm. 4-6 yaş qızlar arasında Bakı kubok birinci yer qazanmışam. Bakı çempionatında çətinliklə də olsa rəqiblərimə qalib gəlməklə birinci yer layiq görmüşəm. Bu yarışda da rəqiblərim çox güclü idi. Mən özümə inandım və finala qədər gəlib ikinci yerə layiq göründüm.